İyunun 11'inde gözlenilen hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Lent Azza verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə arabir yağış yağacağı, şimşək çaxacağı ehtimalı var, mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-23 isti, gündüz 27-32 isti olacaq. Atmosfer təzyiqi 758 mm cüvə sütunu olacaq. Nisbi rütubət gecə 70-75, gündüz 45-50 olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Əsasən dağlıq və dağ ətəyi rayonlarda leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var, gecə və səhər arabir duman olacaq. Mülayim şərq küləyi əsəcək, havanın temperaturu gecə 18-23 isti, gündüz 30-35 isti, dağlarda gecə 8-13 isti, gündüz 15-20 isti olacaq.